Efendi'nin Novruz Bayramı yürüyüşlerini təbrik edirik ve bugünkü xanımız Əhməd xanı meydana davet edirik ve Əhməd xandan xahiş edirik ki ədalətli olsun, ədalətli qərarlar qəbul eləsin bu 3 gündə. Sizin bu Noruz bayramınız, bahar bayramınızı ürəkdən təbrik edirəm ailənizlə bir yerdə. Günə gör olsun, Qarabağda bu bahar bayramı keçirək. Allah Teala sizə uzun ömür, can sağlığı arz olur. Bütün əzizlərimi ürəkdən təbrik edirəm. Bu yeni yıl, bu gözəl bahar... Thank you.